Rusiya hükümeti koronavirus epidemiyası ilə əlaqədar olaraq bütün ölkələrlə müntəzəm və charter aviya uçuşlarını dayandırır. Qalanews.com saytı xəbər verir ki, bu barədə Rusiya Nazirlər Kabinetinin qərarında deyilir. Qərara əsasən yalnız xaricdə qalan Rusiya vətəndaşlarını gətirmək məqsədi ilə reyslər təşkil olunacaq. Uçuş qadağası martın 27-sindən qüvvəyə minir. Qeyd edək ki, bugünə qədər 658 nəfər koronavirusa yoluxub ki, bunlardan 3 nəfər həyatını itirib.